Əziz dostlar, cəmi 35 min manata 2 otaqlı ev təqdim edirəm sizə. Evimiz yerləşir Xırdalanda. Marşrut yoluna təxminən 50-60 metr məsafədə. 2 otaqdır. Evin qazı var, suyu var, işığı var. Yaşamaq üçün bütün şəraiti var. Bugün al, həmən də köç yaşa. Mebeli gətir və köç yaşa. Otağını görürsünüz, geniş otaqdır. 35 min manata indi bilirsiniz ki, Xırdalan bazarından o qədər də çox ev tapmaq mümkün deyil. Ümumiyyətlə, bizdən soruşsanız 35 minə bizim əlimizdə bir ya iki ev olar. Yəni, ondan artığı yoxdur. Ona görə də elə də çox seçim imkanı yoxdur. Lakin bununla belə deyim ki, sizə ev yaxşı evdir 35 min manat üçün. Alıb həmən köçüb yaşaya və ya da ki, kirayə verə bilərsiniz. Əgər kirayə versəz, bu evin ən aşağı qiyməti 300 manat olacaqdır. Satışda başqa evlərimiz də var, nağdı və kreditlə. Bu evimiz nağdı satılır. Amma kreditlə satılan həyət evlərimiz də var. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.